Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun Preventiv Araşdırma Qrupu Azadlıq Radiosunun icmalçısı Xədicə İsmailovanın video müşahidəsinin dövlət qurumları tərəfindən təşkil edildiyi qənaətinə gəlib. Aprelin 4-də keçirilən mətbuat konfransında martın 17-18-də İsmailovanın mənzilində çəkilmiş video sujet nümayiş olunub. Sujetdə İsmailovanın mənzilinə gizli video izləmək üçün çəkilmiş naqillər əks olunub. Naqillər 38 nömrəli ATS-ə birləşdirilib deyə RATİ rəhbəri Emin Hüseynov qeyd edib. Bugün mənə qarşı aksiyanın Azərbaycan prezidentinin ailəsinin biznesi ilə bağlı araşdırmalarıma görə həyata keçirildiyinə daha çox inanıram deyə Xədicə İsmailova bildirib. O qeyd edib ki, konkret olaraq prezidentlə bağlı araşdırmalar aparmayıb. Məsələ bunda deyil ki, mən prezident ailəsini izləyirəm hər yerdə. Sadəcə araşdırdığım hər biznesin arxasından onların adları çıxır. Yəni mən onları izləmirəm, mən onların arxasınca düşüb axtarmıram onları. Sadəcə araşdırdığım hansı mövzuya əl atırıqsa, hansı iqtisadiyyat sahəsinə əl atırıqsa, araşdırırıqsa, onun arxasından prezident ailəsinin üzvləri çıxır. Və məsələ bundadır. Yəni, mən o ailəni izləmirəm. O ailə mənim xüsusi olaraq hədəfimdə deyil. Bu layihələr sırasında o, Bayraq meydanındakı tikinti işlərini Azərfon telekommunikasiya layihəsini qeyd edib. İsmailova onu gözdən salan görüntülərlə ilk xəbərdarlığı martın 7-sində alıb. Amma qorxmayıb və martın 9-da Baş Prokurorluğa Daxili İşlər Nazirliyinə müraciət edib. Bu qurumlar isə onun müraciətlərinə məhəl qoymayıblar. Martın 13-də Amerika hostingindən olan bir günlük Musavat.tv saytında İsmailovanın intim video çarxı peyda olub və elə həmin günlər hakimiyyətin nəzarətində olan 3 qəzetdə Yeni Azərbaycan, Səs və 2 sahildə ləkə yaxma kampaniyası başlayıb. İctimaiyyət, beynəlxalq qurumlar jurnalistin şəxsi həyatına müdaxiləni pisləyiblər. Martın 14-də kampaniya ifşa olunub və prezident administrasiyasının nümayəndələri bu video çarxı pisləyiblər. İsmailova bildirib ki, martın 15-də Bakı Prokurorluğu onun 9 mart tarixli müraciəti üzrə cinayət işi açıb. Mən işin cinayət məcəlləsinin 156-cı şəxsi həyata müdaxilə və 163-cü jurnalistin fəaliyyətinə maneçilik törətmə maddələri ilə açılmasında israr edirdim, lakin istintaq yalnız 156-cı maddəni tətbiq etdi deyə o əlavə edib. Vəkil Adil İsmailovun sözlərinə görə istintaq ləng aparılır. Xüsusən aşkar edilmiş məftillərin və video müşahidə kameralarının yerləşdirilməsinin ekspertizası uzadılıb. Sonda kabellərə baxmaq üçün ATS 38-in sahə rabitəçisi çağırılıb. Məlum olub ki, o özü mənzilin girişinə paylayıcı lövhədən məftil çəkib. Rabitəçi etiraf edib ki, bunu rəhbərliyin göstərişi ilə edib. Bunun üçün 2011-ci ilin iyulunda yeni telefon nömrəsi ayrılıb. Video çarx qalmaqalından sonra nömrə ləğv edilib. İsmailova bu əməliyyatda Milli Təhlükəsizlik Nazirliyindən şübhələndiyini bildirib. Jurnalistlərin döyülməsində və qətlində adı keçən MTN əməkdaşı Çovdarovun general rütbəsi almasından sonra əminliyim daha da artıb deyə o qeyd edib. İsmailova bildirib ki, ABŞ-da bir vəkillik kontoru rolikin Amerika hostingində yerləşdirilməsi faktı üzrə onun hüquqlarını müdafiə etməyə öhdəsinə götürüb. Preventiv Araşdırma Qrupunun rəhbəri Şahfələt Çobanoğlu deyib ki, praktiki olaraq eyni vaxtda 3 domen qeydiyyata alınıb, onlardan Musavat.tv-dən istifadə olunub. Şirkətdə eyni dövrdə Musavat.tv saytı qeydiyyatdan keçirilərkən Musavat.org və Musavat.info qeydiyyata keçirilib. Ayın 10-undan, deməli, mart ayının 10-undan 18-nə qədər bu domenlər üzərindən bu məlumatları yaymaq istəyiblər və sonradan nədənsə yeni bir domeni qeydiyyatdan keçirdiblər. Musavat.tv qeydiyyatı domeni üzərindən bunu yayıblar. Mətbuat konfransının sonunda İsmailova bildirib ki, hökumət yönlü qəzetlərdə qarayaxma kampaniyası davam edir, lakin Mətbuat Şurası heç bir reaksiya vermir. Mətbuat Şurası bu qəzetlərə qarşı addım atmasa və mənə cavab verməsə, qəzetləri məhkəməyə verəcəyəm deyə o bildirib. Qeyd edək ki, RATİ-nin media mərkəzində keçirilən mətbuat konfransı Obyektiv TV ilə canlı yayımlanıb.